Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu oğlunun yeni fotosunu paylaşıb. Sənətçi Instagram hesabında ötən il dünyaya gələn evladı Məhəmmədin fotosunu izleyicileriyle bölüşüb. Paylaşıma çox saylı bəyəni gəlib. Qeyd edək ki, Hüseyin aktrisa Aysel İbrahimova ilə ailəlidir. İfaçı oğlu olduğunu uzun müddət gizli saxlayıb. Musiqiçinin ilk həyat yoldaşından iki qız evladı var. Sözü gedən fotonu təqdim edirik. Buyurun izləyin.